Hörmətli Kanal 13 izləyiciləri, elan etdiyimiz kimi Kanal 13-ün efirində ilk dəfə olaraq deputatını tanıyırsam rubrikası davam edir. Bu dəfəki sorğumuzu 26 ildən çoxdur ki, 125 saylı Qubadlı Zəngilan seçki dairəsindən deputat seçilmiş İmamverdi İsmailov haqqında eləyəcəyik. Gəlin görək, 54 min seçicisi olan Qubadlı Zəngilan camatı İmamverdi İsmailovu hansı gördüyü işlərə görə birinci, ikinci, 3-cü, 4-cü, 5-ci, hətta 6-cı dəfə deputat postuna layiq görüblər. Bizi birlikdə izləməyə davam edin. İmamverdi İsmailov, Zəngilan rayonunun Vənətli kəndində anadan olub. Bakı Dövlət Universitetinin jurnalistikasını qutarıb. O vaxtdan da mətbuat adında fəaliyyətə başlayıb. Necədir? Tanıyırsınız mı? Yaxşı tanıyıram, yaxşı. Hər vaxt ümumiyyətlə mənim üçün lazım olmuyor. Amma lazım olan vaxtlar həməşə, məsələn, görmüşəm, yaxşı da belə razı qalmışam. Mən Zəngilan Qubadlı cəmaatının adını danışa bilmərəm. Mən həmin hüququ da var, danışmaq ihtiyacı var. Eşitmişsiniz mi? Eşitmişəm, eşitmişəm. Həməşə kimin nə söhbəti olan deyiləndə hər vaxt görmək mümkün olmaz. Hər vaxt görmək mümkün olur. Mümkün olub, əlaqə yaradanda istər-istəməz köməyinə gəlir. O boyda oğul əsəri yolladım, getdi gəldi. Birdən bir şey deyək, gəl, oğul əsəri müharibə getdi, döyüşdə gəldi. Nağardı mı? Müraciət eləmişsiniz mi deputatınız? 40 dəfə, milyon dəfə. Nağardı deputatıma. Məhzub yazmamışım, belə qaybına gedirəm, insan içəri boşdamı. Nəyə mi deputat? Bir dəqiqə maça tanımam ki, deputat kimdir, nəsidir, haralıdır. Tanıyıram, köməyimizə də gəlin. Sizin görmüşsünüz mü? Yox, sizin də görməmişəm. 25 il Nərmanovda qaşqın olmuşuq. 4 ilə keçibdə burada olmuşuq. Heç nə üzün görməmişəm, nə tanımıram. Üzünü görmüşsünüz mü? Adını eşitmişsiniz mi? Yox, görməmişəm. Bax, İmamverdi İsmailov, adını eşitmişsiniz? Deyirim, yox da. Bax, seçkilərdə iştirak eləmişsiniz? Hə. Kimə səs vermişsiniz? Valla, birinə verdim onu. Deputatınızı? Zəngilan. Tanıyırız. Sağlam ben deyim. Eşitmişsiniz mi? Kimdir ümumiyyətlə adı soyadını deyə bilərsiniz? Biz sağlam. Düz deyim, oldu. Xəsəkçidir. Adı soyadını bilirsiniz? Yox. Bilmirsiniz. Mən desəm xatırlayarsınız. İmamverdi İsmailov. Bəli, tanıyıram. Bax, hansı bir kömək deyibdir sizə? Xeyr. Heç bir kömək deyəməyib. Müraciət eləmək. Heç nə, onun üzünü görmüşəm, görmüşəm üzünü. Amma televiziyada görmüşəm. Oradan gələnləm. Heydər Əliyevin baxımdan deputatdır. Hamımız ona səs vermişik. Vermiş deyik, vermiş deyik. Mən verməmişəm. Bəs əgər illər ərzində yaxşı deyilsə, niyə yenidən 6-cı dəfə çağırış məqbərsə seçdiniz onu? Verməmişik. Heç birimiz yetməmişik 2-ci dəfə seçilanda. Axırıncı seçkilərdə iştirak elədiniz? Xeyr. Bizə yanmayan bir adamın, bizim ikimizə layiq olmayan bir adamın seçkindən biz nə işimiz var ki, işlə gələyək? Heç olduğu yerdə bilmirik. Harada olur. Amma müraciət eləyənlər olub, olub. Qəbul eləmək. Bir usuq bir binada məzbiri köşkünlər yaşayırdı, Qubadlı məzbiri köşkünləri. Orada bir partlayışı oldu. Heç onlara gedib kömək eləmədi. Heç ölənlərə də Allah rəhmət demədi. Niyə mənim deputat mənim lazımdır? Bizi kimi qara adamın qeydinə qalır. Qalınları elə belə yeyib gəzirlər. Küçdən yönlü deputat var, mərkət haqqı. Qalınları hamısı elə belə o arada belə gəzəndi. Amin deyənlər də olur, amin, amin. Biz də deyirik də, nə olsun? Mən tanımıram. Tanımaq da istəmirəm o. Bir dəfə ölü yerində görmüşüm, çil-çil bir adamdır. Çil-çil, sifəti çilliz, milli bir adamdır. Topa onu mən görməmişəm, heç görmək də istəmirəm. Nə xeyri var ki onun bizə? Deputat olur ki, gəlir zamanı çilər, gəlir. Hələ bir dəfə bura gəlməyib. Biz deputat seçmişdik də burada özümüzə. Deputat tanımıram ki, nə təbii. Bax, canımızı qoyub dövlətin qabağında. Çürüyüb, canımız çürüyüb. Nə qədər bu ruslar burada bizə deputat seçəcək? Orada nə qədərdir? 124-dür, nə qədər yoxdur. Onların hamısını yığıb, meşaq atıb, atmaq lazımdır zibilliyə. Biri bu xalq üçün heç nə eləmir. O prezident təkdir, o prezident təkdir. Rus burada öz monopoliyasını yaradıb, istədiyin seçir, istədiyin formasını
formada eləyir. Biz ona imkan verməyəcəyik. Ta həmən Rus söhbəti qutardı burada. Kres qoymuşuq. Millət ayılıb. Çıqılı semişka satandan tutmuş. Göy satana kimi bilir 5-ci koloniya nədir. Hərbi haqqı hesab. Tərtər hadisəsini eşitmişsiniz da bilirsiniz də. İndiyənə kimi biz onları təmizləyəndən sonra bu xalq işıq görəcək. Başa düşdünüz? Bunların elə hamısı qırdıq. Bu Rusun haqqı hesabıdır. Ramiz Metevdi, o birisi de onun üstünü atmağa değil. Ordu da Rusun elindedir. Ordu. İndi Allah'a şükür Türkler gelir. Türk o reformu keçirecek. Her bir sahada bütün Türk, Türk dilli bizim ofiserlerin hamısını yok ediblər. Bunu bir cemaat görür, cemaat bilir. Onu prezidente çatdırın ki, millet ayıqdır. Senin arkanda durup duracak. So. Deputat ne lazımdır? Prezidentimiz hamısı tek işleyir. Deputatlar hamısı havaya pul yer. Hamısı. Prezident tek işleyir, tek kalıp tek işleyir. Satınızı tanıyırsanız, valla televizor görmüşük, Milli Məclisin iclaslarından tanıyırıq, qazetlərdə, jurnallarda şəkillərin görmüşük. Amma sizə bir onu deyim ki, Zəngilan 27 il işğal altında qaldı. Bu 27 il işğal altında qalan rayonun sakini kimi, keçmiş məcburi köşkün kimi. Yəni bu 27 il ərzində bir dəfə biz 6 dəfə Milli Məclisə seçilən deputatımızın bir dəfə üzünü görmədik. Biz 2018-ci ildə Qobu Park yaşayış kompleksinə köçürülmüşük. Yəni ağır şəraitdə yaşayırdıq ondan əvvəl Zirzəmidə Xalqlar Dostluğunda. Yəni o şəraitimizlə bağlı demirlər ki, hər kəs məlumatlıydı. Bir dəfə qapımızı döyüb bizim millət vəkilimiz də dırnaq arası sözdə millət vəkildi axı. Orada oturanda onlar millətin vəkilidirlər. Bir dəfə gəlib maraqlanmadı. Tək bizlə yox, bu qədər əhali ilə 36 minlik Zəngilan əhalisi var da. Yəni bu həm də Qubatlını hələ mən saymıram. Bir dəfə demədi ki, ay cəmaat, açdınız, susuzdunuz, nə problem var, nə dərdiniz var. Yalandan da olsa bari bir görüntü elə də. Necə deyirlər, yağmasan da bir gürulda biraz bizim bu ürəyimizin yanğısına biraz su səpəsi. Yəni görmədi. Şükür Zəngilan işğaldan azad olundu. Ümid edirəm ki, yəni işğaldan azad olunandan sonra da deputat yenə kürsüdə oturmayacaq. İnşallah növbəti parlament seçkilərində biz bizə yanan, yenilənən, yəni o ümumiyyətlə o Milli Məclisin %99%-i güya bu sonuncu seçkidə yeniləndi, amma elə onlar da oturublar elə əmir qulu kimi, nə desələr onu eləyirlər, amma bizim deputatımız İmamverdi müəllim deyək, amma o hökmən yenilənməlidir. Yəni artıq inşallah gələn seçkilərdə biz daha yeni sima, insana can yandıran, yəni o işğaldan azad olmuş elimizdə, obamızda bizlə bərabər olan millət vəkili istəyirik. Şəxsən mən seçməmişəm. Niyə? Çünki mən parlament seçkilərində iştirak etmişəm. Parlament seçkilərində iştirak etmişəm. Hər dəfə seçimimi də, yəni səsimi kimsə oğurlamasın deyə ailəlikcə getmişik. Biz öz ailəm adına əminliklə deyirəm ki, biz İmamverdi İsmayılova səs verməmişik.